namazda birinci səhvin, sağ tərəfin əfsəl olması ümumiyyətlə bu barədə alimlər ixtilaf ediblər. Yəni, baxsan, görərsən ki, alimlər nəinki sağ tərəfin, ümumiyyətlə namazda sol tərəfdə, birinci səhvin sol tərəfində dayanmağı, həmçinin birinci tərəfin sağ tərəfində dayanmağı, həmçinin və ya imamın düz arxasında dayanmağı və ya imama yaxın olan məsafədə dayanmaq, bu haqda, ümumiyyətlə bu barədə alimlər ixtilaf ediblər. Yəni, kim alimlərin yəni, kitablarına baxsa və alimlərin bu barədə olan sözlərinə fikir versə, görər ki, alimlər ixtilaf edib. Alimlər ixtilaf ediblər. Lakin, Allahu ələm, yəni, mən öz yəni, məsələyə baxışıma əsasən, yəni, öz alimlərin sözlərinə nəzər saldıqdan sonra, yəni, mənə gəlib çatana görə Allahu ələm səhi odur ki, birinci səhvin sağ tərəfi daha əfsəldir. Birinci səhvin sağı əfsəldir. O mənada ki, birinci səhvin sağ tərəfi birinci səhvin sol tərəfindən əfsəldir. Həmçinin birinci səhvin sol tərəfi ikinci səhvdən daha əfsəldir. Aydın oldu? Birinci səhvin sol tərəfi ikinci səhvdən əfsəldir. Həmçinin ikinci səhvin sağ tərəfi ikinci səhvin sol tərəfindən daha əfsəldir. Və beləcə. Bu səhih olan, yəni Allahu aləm, yəni mənim tərcih etdiyim, yəni üstün daha racih gördüyüm rəy budur və bu, yəni alimlərin kitablarına baxandan sonra və məsələni araşdırandan sonra, yəni mənə gəlib çatan bu oldu ki, məsələ bu yerdədir. Ümumiyyətlə insan yəni cəhd etməlidir, yəni hətta başqa alimlərin sözlərini tərcih etsə də və ya yəni məsələ nə yerdə olmağına baxmayaraq, ümumiyyətlə insan cəhd etməlidir ki, birinci səhvdə daim iştirak eləsin. Daim birinci səhvdə iştirak eləsin. Peyğəmbər sallallahu aleyhi və sallam buyurur ki: "Lau ya'lamun nasu ma fi'n nida'i wa saffil awwal, thumma lam yajidu illa an yastahimu alayhi lastahamu." Əgər insanlar bilsəydilər ki, o birinci səhvdə nə var və sonra püşk atmalı olsaydılar belə, onlar atıb hansının birinci gəlməsini edərdilər. Yəni bunu da etməli olsaydılar, bunu edərdilər ki, gəlsinlər. Həmçin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnna Allaha ve melaiketehu yusalluna ala's-sufufil awwal." Allah və mələkləri birinci səfə salavat deyirlər. Allah və mələkləri birinci səfdəkilərə salavat deyirlər. Və bu çox mühümdür, yəni insan bu savabı buraxmamalıdır. Bacardığın qədər birinci səfdə iştirak etməlisən. Allahu aleyhi. İhlasla.com saytı tərəfindən təqdim olundu.